yarısına qədərdir, gecə yarısı qılınmalıdır. Demək, ümumiyyətlə, gecə namazının, işa namazının vaxtı sübh namazına qədərdir. Bu birinci. İşa namazının vaxtı sübh namazına qədərdir. Yəni, sübh namazına kimi qılsan, işa namazını qəza etmiş sayılmırsan. Sadəcə, işa namazının iki vaxtı var. Fəzilətli vaxtı var, bir də bəyənilməyən vaxtı var. Fəzilətli vaxtı var. Necə ki, əsr namazı kimi. Yəni, bu iki namazdadır. Yəni, əsrdədir, bir də işadadır. Digər vaxt namazlarda yoxdur bu. Fəzilətli vaxtı gecə yarısına qədərdir. Yəni, alimlər deyirlər ki, daha doğrusu zərurət, fəzilətli vaxtı və zərurət vaxtı. Fəzilətli vaxtı odur ki, bir insan fəzilətli vaxtı işa namazının gecə yarısına qədərdir. Yəni, bir insan çalışmalıdır, əgər zəruri bir işi yoxdursa, gecə yarısına kimi işa namazını qılsın. Gecə yarısı da nə vaxtı? Saat haradasa 12, hə? 12, birin yarısı təxminən. Düzdürmü? Əgər heç bir zərurət olmadan işa namazını gecə yarısından keçirərsənsə, sən namazı vaxtında qılmış sayılırsan. Sadəcə səbəbsiz olaraq gecikdirdiyinə görə günah qazanırsan.